Alparslan hesabı aça bilər. Alparslan qapçını aldı da bilmədi. Ancaq qapı boşdur və 1-0. Alparslan topu qapıya göndərir. Qapçını o qədər də yaxşı alada bilməsə də hər halda topu qapıya göndərdi. Görüşün 12-ci dəqiqəsində əla bir ötürmədən sonra Alparslan Dəmir hesabı açır. On ikinci dəqiqə, çox gözəl ötürmə Alparslan Dəmirə və qapçı ilə təkbətək çıxdı. Fənərbaşanın əsas qol silahlarından biri, qapçı mani olmaq istədi, ancaq bunu tam əminliklə edə bilmədi və nəticədə 12-ci dəqiqədə hesab açılır.